Muğam bizim beynimizdədir, qanımızdadır, ürəyimizdədir, hardadır. Belə deyim də, muğamı, muğam fəlsəfədir də, muğamı yetkinləşmiş beyin qəbul edir. Nə mənada? Ya gərək o mühitdə böyüyəsən, məsələn, deyək ki, Qarabağ, o muğamın o beşiyində. Bir də ki, məsələn, siz uşaq olanda, məsələn, lap yeni yetim olanda deyirsiniz ki, valideynlərim qulaq asırdı, mən qəbul edir. Təbii ki, bilsin niyə görə, o Bəxtiyar Vahabzadənin bir sözü vardı ki, ayağı tərpədən musiqi, başı tərpədən musiqi. Nə qədər insan gəncdir, yeni yetmədirsə, çünki gənclik hərəkəti sevir, dinamikanı sevir, o ayağı tərpədən musiqini sevir, hərəkəti sevir. Yavaş-yavaş həyatı dərk elədiksən, insanın geyimi dəyişir, həyata baxışı dəyişir, dinlədiyi musiqinin janrı dəyişir. Düzdür. Çünki artıq insan başlayır ciddi musiqilərə qulaq asmağa. Muğam bəşəri bir musiqidir. Niyə görə mən onu deyirəm? Biz gedib onu Avropada, Amerikada, Asiyada ifa edirik. Nə dilimi bilmirlər? İlk dəfə dinləyir məsələn muğamı da. Görürəm ki, belə, bax bir dəfə bir misal çəkin. Biz Latviyada bir protokol konsert verdik. Latviyanın prezidenti bir 6-7 il bundan qabaq orada iştirak edirdi. O sonra bizi qəbul elədi. Belə görüşdü, çox səmimi belə. Dedi ki, mən bunu sözlərin anlamırdım. Siz nə oxuyursunuz? Amma mənə belə gəldi ki, bu kosmik musiqidir, bu yer musiqisi deyil. Wow. Yəni, insanların gəldiyi fikir, çünki musiqinin dili yoxdur da. Ona görə də muğam, biz xoşbəxtdik ki, bizim muğamımız var.